Kenan, Siyazan Şahar, Çimkan Şuranma 2 sayılı tam ortam ekleden 6. sınıf Pembey dağcığının içine nihandır bədənim. Diri oldukça libasım budur, ölsəm kəfənim. Canı canan diləmiş, verməmək olmaz, eydir. Nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Daş dələr ahım oxu, şəhd iləbin şövbündən. Nola zəmmul evinə bənzəsə beytül həzənim. Tövq zəncir cunun dairəy dövlətdir. Nə rəva ki, məni ondan çıxara zəf tənim. Eşk sərgəşdəsiyəm, seyl siliş içirə yerim. Bir rubabəm ki, havadan doğdur pirhənim. Bülbül qəmzədəyəm, bağ-ı baharım sənsən. Cəhan-ı qəddürxün, qönçəvü, sərv sənənim. Edəməm tək, füzuli, sərv küllün, yarı. Vətənimdir, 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 vətənimdir.